Gəncə işi var yoldaşlar, Gəncə işi var. Mən sizə bir neçə Gəncədəki işlərdən bəhs etmək istəyirəm, bir neçə vakansiyadan bəhs etmək istəyirəm. Misal üçün, onların arasında Gəncədə növbə rəisi işi var, mühasib işi var, satış məsləhətçisi işi var, koordinator işi var, housekeeping işi var oteldə. Ondan sonra bağça işi var, kassir işi var, satış məsləhətçisi işi var, fəhlə işi var və s. işlər var. Reception işi var. Gəlin ilk öncə növbə rəisi işindən bəhs edeyim qısaca olaraq. Bu işlərə də müraciət etməkdə dəstək istəyirsinizsə, bu kanala daxil olub burada əlaqə vasitəsini götürüb yaza bilərsiniz. Ümumiyyətlə qeyd edim ki, bu işlər elə Gəncədə olanlar elə ancaq bu videoda sadalanan işlərdən ibarət olmur. Sadəcə diqqət çəkən variantlarını mən seçib sizinlə paylaşıram. Növbə rəisi işi yoldaşlar, bu sizdən tələb eləyir, növbə rəhbəri və ya analoji vəzifədə təcrübə tələb eləyir. Bu Business Service Center şirkətindədir. Gəncə şəhərində servis mərkəzinə lazımdır bu. Bundan əlavə növbəti işimiz nə işi idi? Gəlin ondan bəhs edim sizə. Deməli, o iş isə yoldaşlar mühasib işidir, Azervlasdadır. Sonra Gəncədə satış məsləhətçisi işi var, Kontoxomda. Sonra SOS uşaq kəndində koordinator işi var. Sonra National Hotel-də Gəncədə housekeeping işi var. Sonra bağça işindən gəlin sizə bəhs edeyim. Bu bağçadakı iş yoldaşlar çoxsaylı iş var. Bu Barama uşaq bağçasındadır yoldaşlar. Müxtəlif vakansiyalar var orada, yəni bir sıra vəzifələr var. Artıq sizə uyğun olan hansıdırsa onu üzrə müraciət edə bilərsiniz. Misal üçün, tibb işçisinə, şahmat müəlliminə, rus dili müəlliminə, ingilis dili, rəqs, musiqi, aşbaz, dayə, tərbiyəçi, metodist, inzibatçı, valideyn təmsilçisi, icraçı, mencir və s. sferalar üzrə işlər var. Bundan əlavə Gəncədə başqa işdən də bəhs etmək istəyirəm mən sizə. Dediyim kimi, işlər sadəcə bunlardan ibarət deyil. Bu işlərə də müraciət etməkdə dəstək istəyirsinizsə, əlaqə vasitəsi kanalda qeyd olunubdur. Diqqət eləsəniz, bu kanala daxil olaraq, bu videonun paylaşıldığı kanala, Toğrulacov adlı kanala, oradan əlaqə vasitəsini götürüb mesaj yaza bilərsiniz. Deməli, Gəncədə həmçinin bildirdim ki, kassir işi də var. Bu kassir vakansiyasından bəhs etmək istəyirəm. Bu kassir vakansiyası xanımlar üçündür yoldaşlar. Xan univermağındadır. Gəncə şəhəri Təbriz küçəsindədir. Xan arxının yanındadır. Univermaqdır yoldaşlar. Orada əmək haqqısı 450 manatdır yoldaşlar. Açıq aydın öncədən də bildiribdir ki, nə qədər əmək haqqı verəcəm. Sonra VMF-də satış məsləhətçisi işi var Gəncə şəhərində yoldaşlar. Sonra qeydiyyatçı reception işi var ki, ondan bəhs etmək istəyirəm mən sizə. Gəncədədir bu. Dediyim kimi, işlər sadəcə bunlardan ibarət deyil. Bu, misal üçün, Azəri hazırlıq kurslarındadır yoldaşlar. Xanımlar üçündür. Səlis nitq qabiliyyətiniz varsa, Word, Excel-i bilirsinizsə, bu işə müraciət edə bilərsiniz. Dəmiryol vağzalı ilə üzbəyizdədir bu iş. CV-nizi göndərməlisiniz yoldaşlar. CV-niz olmalıdır. CV-niz də yoxdursa və yaxud da varsa, necə müraciət etmənizlə bağlı dəstəklər istəyirsinizsə, onunla da bu ağlı əlaqə vasitəsilə mesaj yaza bilərsiniz. Sonra, Gəncədə ambarda işçi ehtiyac var. Fəhlə işidir yoldaşlar. Gəncədədir bu. Gəlin ondan da bəhs edim sizə. Bu iş mağazadadır yoldaşlar. Ambardadır. Fəhlə işidir. Gəncədədir. Kontoxomdadır. 585 manat verirlər. Gəncə moldadır. 6 gün işdir, 1 gün istirahətdir. Bundan əlavə sonuncu bir işdən də bəhs etmək istəyirəm ki, o işə də baxın, görün sizə uyğundurmu ya yox. Bu isə satış təmsilçisi işidir yoldaşlar. Bu işdən də bəhs edeyim, bununla da sizinlə sağollaşım. Amma bir daha qeyd edirəm ki, işlər sadəcə bunlardan ibarət deyil. Digər işlər də var, digər işlərdən də tanış ola bilərsiniz. O işlər haqqında da sizə məlumat vermək istəyirəm. Satış təmsilçisi işidir yoldaşlar. Bu satış təmsilçisi işi irşaddadır yoldaşlar. İrşaddadır bu. Əgər 23 yaşınız varsa ən azı belə bir iş var. Satış sahəsində ən azı 1 illik iş təcrübəniz olmalıdır. Bu işlərdə müraciət etmək üçün əlaqə vasitəsi kanalda paylaşılıbdır dediyim kimi. Ümumiyyətlə iş tapa bilmənizdə çətinlik çəkirsinizsə də, onunla bu ağlı həmin əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Gəncədə olan digər işlərlə də tanış olmaq üçün, ümumiyyətlə və yaxud da bu videoda sadalanan işlərə müraciət etməkdə dəstək istəyirsinizsə, bir sözlə, iş tapmaqda çətinlik çəkirsinizsə, onunla bağlı həmin əlaqə vasitəsilə mesaj yaza bilərsiniz.